Rusiya sülh məramları Qarabağda Laçın dəhlizinin bir hissəsini partlayıcı maddələrdən təmizləyə bilər. Bir qaz xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayır. Rus sülh məramları Laçın dəhlizindəki ərazidə partlayıcı maddələri təmizləyib. Döyüş əməliyyatları zamanı zərər çəkən yüksək gərginlikli elektrik xəttini bərpa etmələri üçün işçi qrupunun təhlükəsizliyini təmin edib, deyə məlumatda qeyd olunur. Həmçinin ötən gün ərzində Dağlıq Qarabağ ərazisində 3 elektrik ötürücü gülləsi, 1,2000 metr qaz kəməri, 1,5000 metrdən çox rabitə xətti, habelə 2 transformator yarım stansiyası bərpa edilib. Müdafiə şöbəsindən verilən məlumata görə, ümumilikdə Dağlıq Qarabağda aparılan sülh məramlı əməliyyat zamanı mühəndis bölmələri 29 hektardan çox ərazini və 10 kilometrə yaxın yolları təmizləyib, 100-dən çox evi və sosial əhəmiyyətli obyektləri yoxlayıb, minə yaxın partlayıcı obyekti aşkar edərək zərərləşdiriblər. Bundan əvvəl Rusiya sülh məramlılarının nəqliyyat vasitələrinin təhlükəsizliyini və vətəndaşların bu ərazidən keçirilməsini təmin etdiyi bildirilmişdir.